Firuzənin qardaşı Qarabağ döyüşlərində itkin düşür. O ağrı acı ilə yaşayıram. Acıya dözməyən, valideynlərini də itirən qəhrəmanımız ölənə qədər elə onu gözlədilər. Ailə qurmur. Tamamilə tək bir xanımdır. Bu dəfə Firuzəyə yenilənmək üçün şans verilir. Əgər yolun biliriksə, həyatda hər şey çox asandır. Boğulma şikayətləri olur. Problem buxaqdadır. Çiyin nahiyəsini seçmişik. İkinci şans. Şənbə günü saat 12-də. Buyurun. Verilişin baş sponsoru Leyla Şıxlinskaya Hospital. Sponsor Referans Klinik Laboratoriya Mərkəzi.